növbəti ilə iş nədir doktor? Yavaş-yavaş reabilitasiya getdikcə özünə gələcək və öz sağlam həyatına qovuşacaq. Bu ikinci gün gördüyümüz bu vəziyyət böyük bir xəruqədir. Buna görə də davam edəcək reabilitasiya tədbirlər. Ki atamla yenidən ata oğul olmaq istəyirəm. Yəni ata oğula gedən yol necə gedir? Vallahi ikinci günə görə çox sürətli gedir maşallah. Sağ olsun doktorlar, əziyyət çəkirlər. Yerdə onlar, göydə Allah. Əlini atır başına aparır. Və gözlə ay Allah. Bu həqiqətən də dildən sonra Cəmi 2 günə oturdu artıq. Yerin içində artıq oturmağı bacarır. 3 saat prosedurlardan sonra bu necə ildə necə o barədə heç bir addım atılmayıb. Deyir ki, birinci indi ola bilsin, bilmirəm də. Biz həkimdən həkimə fərq var. Bilirsiniz, cihazlar, ondan sonra bunlar hamısı şərtdir. Mən indi bu mərkəzi tərifləmək üçün əstağfurullah. Yəni cəmaatda belə təsirat yaratmasın ki, yığılıblar mərkəzi tərifləyirlər, xeyr. Tərifi o vaxt eləyəcək ki, bizim gözəl nəticələrimiz olacaq. İlkin görünən odur ki, iki günün içində bu adam oturur artıq. Əlini apardı başına, barmaqlarını tərpədir, gözü hərəkət eləyir. Amma həkimin özü baba belə uzanlı əvvəlki illiyəni bu vəziyyətdə. Həkimin özü də bu dünən bu xəstəxanada olan çəkilişlərdir. Bu heç. Dedi ki, sağlamlıqla olan çəkilişlərdir, siz nümayiş etdirsəz, görərsiniz ki, bax, heç belə tərpənmirdi də. Bəli. İndi bax, görürsüz oturub. Artıq oturmağa bacar. Onu deyir, birinci prosedur həyata keçirəndə elə qışqırırdı yazıq. Bilirsiniz nəyə görə? Çünki çətin idi, çox ağırlar, dəhşət. Amma yavaş-yavaş inşallah hər şey öz yolunda olacaq. Buyurun. Hər kəsə salamlar. Mən öncə sizə təşəkkür eləmək istəyirəm, çünki bu sizin sayənizdə olubdur. Keçən dəfə verilişə gələndə mən inanın ki, bilmirdim ki, Kərim bəy bu vəziyyətdə olub. Çünki biz bu video gedəndən sonra, siz yəqin özünüzü də görürsünüz şəbəkədə, bütün hər kəs başladı yazmağa, siz haradaydınız, siz nə fikirləşirdiniz, nəyin yeriniz? Niyə gəlmirdiniz? Bəli, bizdə ümumiyyətcə həmişə qulp boymaq var. Da? Amma demək de, demirlər ki, çox sağ olun, yaxud nə sizə təşəkkür eləsinlər ilk öncə. Mən fikirləşirəm, bu hamısı Tanrının işidir. Əgər bu Tanrının işidir. Meyxana, çünki meyxanaçı Ağa Mirzə verilişdə gör bu Allahın işidir. Kərimin adını çəkməsəydi və studiyada xanım Sevda xanım olmasa hər şey üst-üstə düşdü. Başa düşürsünüz. Elə birdən də mənim beynimə gəldi. Dedim ay Sevda xanım, bəs indi ola bilər Sevda xanım uzun müddət Amerikada yaşayıb. Ölkədən kənarda uzun illər, təzə gəlib Azərbaycana, ola bilsin ki, o bizim sənət adamları tanımır, bu normaldır yəni. Mən qayıtdım ki, bəs bu adam sözxür idarıdır, adı Kərimdir, meyxanaçıdır, nə olar, bir cəhd eləyək, bəlkə ona kömək eləmək oldu, düdüm mənim gözüm üstə, baş üstə. Belə oldu, yoxsa hər şey, bax, görürsünüz, Allahın əlindədir, siz çox gözəl deyirsiniz. Bəli. Deməli, keçən həftə olduğu kimi biz sonra getdik, sizin təşəbbüsünüzlə biz evinə getdik. Evində müayinə eləyəndə gördük ki, doğrudan da bunu biz qaldıra bilərik. Yəni, biz həmişə deyirik ki, biz %100 nəticə veririk, amma nəticələr var. Oturmaqda, durmaqda, amma mən sizə deyirəm ki, yəni həkimlərin müayinəsindən sonra bunun nitqi də bərpa olunacaqdır. Yəni, hətta danışacaqlar. Bəli. Çünki Elgiz bəy, İnanın ki, hər şey bilir, hər şeydən. Birdən danışmadı, birdən yerimədi, hər şeyin bu tərəfi də var, bu tərəfi də var. Keçən dəfə Kübra xan burada dedi ki, mən əlimi uzadanda, yəni hər şey evində, bu mənim əlimdən bərbər tutdu. Yəni, bunun özü artıq bir işarə idi. Bu işarə idi. İnanın ki, keçən dəfə siz dediniz ki, əgər mən həmin gün o verilişdə olmasaydım, yəni siz dediniz ki, kömək eləyək. Yəni, inanın ki, biz bilməyəcəkdik. Amma bu qədər yaradan əminlisiniz ki, o düzələcək. Ən azından dursun, gəlsin. Çünki bilirsiniz, əgər bu qədər möcüzələri yaradan, o hamısını bəxş eləyən Allahdırsa, demək Allah Taala gözlüyü vaxtını, zamanını. Və mən inanıram ki, 7 il nəticəsində, 7 il müddət bu müddətdə heç bir təbabətdən, heç bir bunlara tövsiyə görməyiblər, bunun reabilitasiyası olmalıdır.
Əlbəttə, əlbəttə. Yəni, Sevda xanım. Bir ancaq dərman müalicəsi olubdur. Biz dərman müalicəsini də öz üzərimizə götürdük. Yəni bir, bizim klinikada hardasa 5 saata yaxın olur. Çünki biz onun sistemini zaten hamısını özümüz boynumuza götürdük, hamısını dərmanlarını hamısını Allah özümüz edirik. Allah razı olsun. Çünki biz baxdıq ki, ev şəraitində mümkün deyil. Və artıq o evdən çıxıbsa, demək ki, inşallah, inşallah ki, o evə bir gün gülərək qayıdacaq. Maşallah. Əgər bu insan, bəli, bu insan... Dünən oğlu sizdə canlı yayıma deyəsən qoşuldu və canlı yayımda dedi ki, artıq birinci gündən sonra bunu 3 saat 30 durublar. Hmm. Amma indiyəcən oturmayıbdır. Heç bir dəqiqə də. Çünki bu nəyin səbəbində? Onun bədənində biz 2 saata yaxın müəyyən həkimlər, yəni Rəşid doktor professorun sayəsində hamısı yavaş-yavaş bunu masaj eləməklə, müəyyən nöqtələri hamısını spastikanı götürməklə, ayaqlarını açmaqla. Yəni, bizim doktor da dedi ki, bu çox ağır tərk tökən bir işdir. Və maalesef hər kəs hasan dişə qaçır. Hmm. Amma biz inşallah ki, inşallah ki, bu təri tökərək, o deri damla biz suyu da, dimdiyimizdə daşıyırıq. Amma o yaradan da bizim əziyyətimizə şey eləyəcək. Və inşallah ki, ayaq atacaqdır. İnşallah. Demək, inşallah. Biz bütün bunların hamısı diqqətimizi saxlayacaq. Könül xahiş edirəm. Hər yenilik canlı olaraq insanların diqqətinə çatdırılsın, orada baş verənlər. Çünki biz çox həssaslıqla yanaşırıq bu məsələyə. Və ümumi insanların diqqətinə çatdırmaq istəyirəm ki, ARS Rehabilitasiya Mərkəzinə müraciət etmək istəyən vətəndaşlarımız buyursunlar, ekranda görünən telefon nömrəsindən zəng eləsinlər. Telefonunuzla da çəkin zəhmət olmasa. Və buyurun, gəlin. Allah bütün xəstələrimizə şəfa versin. Gözəl xəbərlər gözləyirik Sevda xanım sizdən. Kərim Təzə klipini bu gün təqdim eləyəcək. İnşallah gələn həftə gələndə daha da yeni xəbərlərlə gələcək. İnşallah, inşallah.